Salam dostlar, bu videomuzda biz size virtual hard disk hakkında danışacağız. Daha doğrusu danışacağız dedikdə, yəni qurulmasını ve ona əməliyyat sistemi yazılmasını göstereceğiz. Bizim kurduğumuz test Windows 7 üzerindedir, Windows 7 Ultimate üzerindedir ve biz burada virtual hard disk üzerinde ve üzerinde sistemi kuracağız ve qurulmasını göstereceğiz. Ümumiyyətlə Windows virtual hard disk Windows 7 ve Windows Server 2008 R2 üzerinde gələn yeni bir xüsusiyyətdir. Lisan bunun qurulmasına baxaq. Bunun üçün biz ilk öncə My Computer'ı daxil edelim. Burada gördüyünüz kimi C ve D diskim var. 30-30 həcmləridir. My Computer üzerinde mouse sağ düyməsini vurup Manage'a daxil olurum. Virtual hard disk qurmaq üçün. Mənim kompüterim biraz yavaş işləyir. Çünkü bu virtualdadır. Maşın ona göre biraz yavaş işləyir. Açılmanı gözləyirəm. Buranın disk mənzimini də daxil oluruq. Biraz sağ ekranı biraz yuxarı qaldırım isə görünüş rahat olsun. Disklerin bütün disk də burada görsəni. Virtual hard disk qurmaq üçün disk mənzimi üzərində mausun disk mənzimi üzərində mausun sağ düyməsini sıxırıq. Burada gördüğünüz gibi Create VHD, yəni virtual hard disk qurmaq və Attach VHD. Attach nə demək? Yəni deyəlim ki bizim hazır VHD-miz var. Bunu attach eləmək lazımdır, yəni bağlamaq lazımdır kompüterə. Bu zaman attach VHD-dən istifadə edirik. Bizə isə hal-hazırda heç bir virtual hard diskimiz olmadığına görə biz create VHD edəcəyik. Create VHD üzərinə gəlirik. Və görürsünüz ki, bu cür kiçik bir pəncərə açılır. Burada location-də biz virtual hard diskin yerləşdiyi yeri seçirik. Bunun üçün D diskini seçirəm. D diskini seçirəm. Diskini seçerek yazıp bura ad vererek test adı veririm. Yaddaşa veririm. Burada da ise gördüğünüz gibi verilen həcm. Həcm megabayt, gigabayt, terabayt olabilir. Mən gigabayt olarak təyin edeceğim ve 20 gigabayt təyin edirəm. Gördüğünüz gibi formatı var. Dinamik ve fixed size. Dinamik nədir? Öz nümunamız üstünde göstereyim, izah edeyim. Yəni 20 gigabayt həcm varsa, bu dinamik olarsa, yəni 20 gigabayt həcm birbaşa ayrılmır. İlk önce kilobaytlardan başlayır diskin həcmi, sonra isə məlumat yığıldıqca 20 GB kadar büyüyür. Fixed size isə konkret olarak 20 GB ayırmışıqsa 20 GB da görsənir. Yəni məsələn ki fixed size olsun. Biz də fixed size edirik, OK edirik. Burada yüklənmə müddəti görsənir, daha doğrusu faizindən görsənir. Creating virtual disk. Biraz zaman alır. Bəli, gördüğünüz kimi, bəli. İlk öncə bu disk qurulduqda gördüğünüz kimi down olur. Bunu aktiv etmək için mouse'un sağ düyməsi üzərində vururuq. Birincini seçirik. OK deyirik. Online oldu artık. Burada unallocated isə new simple volume edirik. Aktiv etmək için. Next deyirik. Və format olmasını gözləyirik. Bu elə çox bir zaman almır. Yəni diskin, əsas bu diskin həcmindən asılıdır. Bizdə də böyük olmadığı için artık hazırdır. Mən kompüterə baxaq. Gördüğünüz kimi 30 GB diskin həcmi var idi. 10 GB oldu. 10 GB oldu. Yəni test kurduğum test VHD içindədir. VHD. Bu isə bizim virtual diskimizdir. Gördüğünüz kimi F-lə verilmişdi. Bağlayırıq. Bunu əməl sistemi yazmaq, bu qurulmasıdır. Əməl sistemi yazmaq üçün isə bu ilk öncə biz Windows 7 diskini kompüterimizə yerləşdirməliyik. Bunu restart etdikdə isə bizim bu əməl sistemi yazmaq disklər olan bölümdə hissədə bu bizim virtual disk görsənmir. Buna görə mütləq bunu ətəç etmək lazımdır. Bu tətkinizi ətəç etmək lazımdır. Bunun üçün kompüteri restart edirik. Restart etdikdən sonra diskdən boot veririk. Gördüyünüz gibi CD-ROM veya DVD-ROM'la. Ve Windows 7 kompüterlerinin yüklənməsi için biraz gözləyirik. Biraz zamanımız alacaqdır. Gözləyirik artık. Mən özüm videonu saxlamıram ki, yəni bir böyük bir zaman gedməyin, yəni saxlamayan bütün prosesi görmək üzrə görə
Videonu saxlamıram ki rahat olsun. Bəli, artıq açılmaq üzrədir. İndi bizim bir sensora gördüyümüz pəncərə çoxlarınıza tanışdır. Yəni yenə məsim yazarak gələn pəncərədir. Burada dil seçimini seçirik. Next deyirik. Burada isə install now deyir. Biz install now etsək, yəni sistemi yazmağa doğru gedirik. Biz repair your computer edirik. Çünki bizə burada system recover options gəlir. Burada bizə aletlər olan pəncərə lazımdır. Aletlər olan pəncərə lazımdır. Bu pəncərəni isə biz indi görəcəyik biz. İkincini seçirik. Next deyirik. Skip edirik bunları. Bəhs etdiyim pəncərə budur. Bu aletlər hər bir işə yarayır. Təbii ki, bu videomuzda mövzusu bu deyil. Bizə lazım olan command promptu. Seçirik. Bu pəncərə çoxlarınıza tanışdır. Önce bunun rəngini dəyişim. Bəs rahat olsun oxumaq. Bence belə daha rahatdır. İlk önce disklerimizi, qeyd etdiyim kimi, diski, virtual diski bura birləşdirmək lazım. Onun için bir neçə komanda həyata keçiririk. Bu komanda ilk önce daxil olmazsa disk part yığırıq. Bu disk part komandadır. Menüya, disk part menüsü daxil olur gördüyünüz kimi. Sonra isə list disk edirik. Yani disklerimizi göstərir. Select disk 0 yönelişimi seçirik. Bəli. Sonra list volume edirik. Gördüğünüz gibi volume. Bu volume neye göre seçtim? Çünkü biz ekranda mesela bizim əməliyyat sistemi C diskindədir. Ancak burada C diski tamam başka bir sistem. C diski 100 MB ayrılan fayl. Yani ona göre her karşılığı olur. Buna, biz, buna bakmak için biz list volume etdik. Bizim gördüğünüz gibi D diskimiz bizim indi hal-hazırda əməliyyat sistemi olan diskimizdir. Bizim VHD'miz yerleşen disk ise Y diskidir. Biz indi virtual diski birleştirmeliyik buna. Buna göre fail yazırıq. Y də test adı vermişdim. BHD yazırıq. Enter'ı basırıq. Gördüğünüz gibi müvəffəqiyyətlə bu virtual disk seçilmişdi. Qeyd etdiyim kimi, əgər əvvəl, videonun əvvəldə gördünüz ki, diqqətlə baxdınızsa, bizim test faylı D diskində yerləşir. Ancaq biz burada Y yazdıq. Nəyə görə? Qeyd etdiyim kimi, bu zaman bizim bizim görmədiyimiz 100 MB hissə var ki, sistem hissəsi var ki, bu fayl gördüyünüz kimi C ilə adlanır. Ona görə bir hərf aşağı doğru gedir. Bu diski seçdikdən sonra isə biz bunu attach etməliyik. Bunun üçün biz bu komandanı həyata keçiririk. Attach ve disk. Diqqətə baxaq. Komanda səhv yazdım. Attach kit. Attach ve disk. Gördüyünüz kimi bəli, müvəffəqiyyətlə birləşdirildi. İndi isə list disk edək bir daha baxaq. Gördüyünüz kimi artı bizim 20 GB ayırdığımız test faylı burada birləşmişdir. Əvvəldə baxsaq isə gördüyünüz kimi bir ədəd disk var. Bizim öz diskimizdir, CVD. Bu isə bizim kurduğumuz VHD, Virtual Hard Disk'dir. Bunu da birləşdirdik bir ilə. İndi isə bunu bağlayaq. Bu adi qaydada install now edək. Davamına baxaq bunu. Deyək, burada seçdik. Next edək. Next edək. Görünür ki, bu mənim qurduğum VHD faylıdır. Gəl aşağı qoyduq da bu cür bir xəbərdar. Yəni, etib buna fikir verməyin. Yaza bilərsiniz bunu üzerine. Yəni bu üzerine next vuraraq yazmağa devam edə bilərik. Bu videomuzda istedik sizə virtual artçın qurulmasını göstərək, onun üzerine sistemin yazılmasını göstərək.
Ümid edirik ki bizimle nail oldu. Yani bu qayda adı əmək istəyim yazı üzərinə bitdikdən sonra isə normal qayda istifadə edə bilərik. Növbəti videolarda görüşənə qədər hələlik.